Fərqlənmə nişanının verilməsi üçün onlayn xidmət. Fərqlənmə nişanının alınması məqsədilə onlayn qaydada müraciət etmək üçün ekranda göstərilən keçidə daxil olmaq lazımdır. Avtomobil nəqliyyatı vasitələri ilə sərnişin və yükdaşımaları həyata keçirən vergi ödəyiciləri açılan pəncərədə identifikasiya vasitələrindən biri ilə giriş etməlidirlər. Portala daxil olduqda yeni müraciət ekranı açılır, müvafiq kanallar doldurulur və növbəti düyməsi sıxılır. Regional şöbəni seçin xanasında müraciət ediləcək regional şöbə seçilir. Növbəti səhifədə fərqlənmə nişanına alınacaq nəqliyyat vasitələri barədə müvafiq məlumatlar daxil edilir. Yeni nəqliyyat vasitəsi əlavə etmək üçün nəqliyyat vasitəsi əlavə et xanası seçilir. Məlumatlar daxil edildikdən sonra növbəti düyməsi sıxılır. Növbəti səhifədə nəqliyyat vasitələrini idarə edən sürücülər haqqında məlumatlar qeyd olunur. Hər bir nəqliyyat vasitəsi qarşısında olan sürücü əlavə et xanasına daxil olaraq sürücülük vəsiqəsi haqqında məlumatlar əlavə edilir. Növbəti səhifədə fərqlənmə nişanının müddəti seçilir. Daxil edilən məlumatlara uyğun olaraq sadələşdirilmiş verginin məbləği, məcburi dövlət sosial sığorta haqqı və icbari tibbi sığorta haqqı avtomatik hesablanır. Son səhifədə müraciətinizə dair bütün məlumatlar yoxlanış üçün əks olunur. Məlumatların düzgünlüyünə əmin olduqda göndər düyməsi sıxılır. Müraciət tarixçəsi səhifəsində bütün müraciətlər haqqında məlumatlar əks olunur. Səhifənin əvvəlində yerləşən daşıma növü, region və müraciət tarixi xanaları vasitəsilə məlumatları filtrləmək mümkündür. Ödəniş et düyməsinə klik etdikdə açılan pəncərədə bank kartı vasitəsilə onlayn və ya buradakı qayma nömrəsi ilə bank və poçt şöbələrində ödəniş olunduqdan sonra ödəniş et statusu fərqlənmə nişanları təyin edilir statusu ilə əvəz olunur. Buradan ödənilmiş qəbzlərin sürətinə baxmaq olar. Regional şöbə tərəfindən fərqlənmə nişanları təyin olunduqdan sonra artıq status fərqlənmə nişanları statusuna keçir və buradan daşıyıcı təyin olunmuş fərqlənmə nişanlarına baxa bilər. Portaldan çıxış etmək üçün istifadəçi adı üzərində klik edilərək çıxış düyməsi sıxılır. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidməti tərəfindən göstərilən xidmətlərin elektronlaşdırılması, eləcə də rəqəmsal transformasiyanın təmin edilməsi istiqamətində aparılan işlər çərçivəsində fərqlənmə nişanının alınması üçün onlayn xidmət istifadəyə verilib. Bundan sonra avtomobil nəqliyyatı vasitələri ilə sərnişin və yük daşımaları həyata keçirən vergi ödəyiciləri Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin müvafiq regional şöbələrinə getmədən onlayn qaydada fərqlənmə nişanı almaq üçün müraciət edə bilərlər.